Ama Erməni tərəfindən zorlanma faktı ilə bağlı bir dənə də olsun sübut yoxdur. Fakt yoxdur və ola da bilməz. Bütün bunlar hamısı 2008-dən başlayaraq. Hamısı Erməni-Rus kəşfiyyatının əliyle, tapşırığı ilə Xanlar Vəliyevin və Nəcməddin Sadıqovun, Zakir Həsənovun, bəlkə də İlham Əliyevin özünün uydurduğu oyunlar da hamısı. Bu ssenarini uyduranlar sizcə nə niyyətlə bunu eləyiblər? Özləri zorlayıb, özləri alçaldı, video çəkiblər hamısını. Sonra şantaj eləyib pul alsınlar. Və ən dəhşətlisi bilirsiniz nədir? Bu işi törədənlər var ha. Başda Xanlar Vəliyevdir, Hikmət Həsənovdur, Barxudarovdur, Mübarizdir, bu generallar var. İndi hamısı qoyur korpus komandirləri. Bütün bu adamlar, bu qrup, İlham Əliyevin əlində ən sədaqətli silahdır. Sabah o əmr eləyəcək, bu xalqı gülləliyin kütləni, əli silahsız insanları atacaqlar. Başqa yolları yoxdur. Çünki bunlar zorən cinayətkar ediliblər. Bunlar kifayət qədər artıq şantaj olunublar. İstənilən var, başa düşür ki, ömürlük hamısı həbs olunacaqdır. Mütləq, ona görə də olmasınlar deyə vaxtı ilə Namik Mustafayev deyirəmə tez-tez kürt balası. Allah ona qarın-qarın rəhmət eləsin. Onunki kimi sabah istifadə edəcək hep xalqa qarşı, bizə qarşı. Gidin öldürün, boşuna belə gəlsin, atın, girin Bakın, tankını dağıdın. O yox deyə bilməz. İləm Əliyev burada həm də belə bir özünə silah yaradıbdır, əldə eləyibdir. Başa düşürsünüz, bu da əsas vətənlər məndə olan məlumata görə məhz siyonistlərin ona verdiyi məsləhətdir. İsraildən gəlib oturdu Azərbaycanı, biz idarə eləmirik, onu biləsiniz. Azərbaycan xalqına adiyyatı yoxdur. Ona görə də bu yerdə mən mütləq sizə İsrail və Fələstin münasibətləri ilə bağlı mənə çox adam xahiş edibdir. Bəzi məsələlər ki, münasibət bildirim. Qısadana deyəcəm bu barədə. Siz bilirsiniz, zaman-zaman bu Fələstin Azərbaycan münasibətlərində müəyyən gərginliklər yaşanıb və xüsusilə də Fələstini idarə edən adamların adından onların erməniləri, Ermənistanı müdafiə etmələri, Qarabağ məsələsində Ermənistanın yanında olmaları barədə məlumatlar yayılır. Bu məlumatlar bəzən onların Azərbaycandakı nümayəndəsi tərəfindən təkzib olunub, bəzən təkzib olunmayıb və son vaxtlar bilirsiniz, 3-4 bundan qabaq, elə bu müharibə qızışanda Fələstində, Qəzzada, Fələstinin Rusiyada olan nümayəndəsi durdu, hörmətli Rəcəb Tayyib Ərdoğanın Fələstinlə bağlı çıxışında bir ifadəyə ehtiraz elədi. Rəcəb Tayyib Ərdoğan orada deyir ki, belə bir ifadə işlədi ki, biz Qarabağda müdafiə etdiyimiz kimi, haqqın yanında olduğumuz kimi, Fələstində də haqqın yanında olacaq. Tez Fələstin nümayəndəsi, o deyir ki, yox, burada onu deyə eyləşdirmək olmaz Fələstindən Qarabağa. Baxın, bizim deyir, ermənilər, Ermənistanla da, Azərbaycanla da, Türkiyələ də yaxşı qardaşlıq münasibətlərimiz var. Bunu təbii ki, eşidən bəzi azərbaycanlılar Fələstin əleyhinə təbliğat aparırlar, təkrarımız ifadələr işlədirlər, yazırlar və s. Məsələn, mahiyyəti nədir, əziz vətənlər? Biz İsrail və Fələstin münasibətlərinə, Fələstinin bizi olan münasibətinə uyğun qiymət verməməliyik. Bunu xahiş edirəm, hamı nəzərə alsın. Mənə inanan, hörmət edən bütün azərbaycanlılara burada müraciət edirəm. Fələstin bu günləri İsrail dövlət tərəfindən hücuma məruz qalıb. 1947-ci ildən başlayaraq hüquqları tapdalanır. Mən bunu onlar müsəlmandır deyə demirəm qətiyyən. Mən bunu onlar müsəlmandır deyə demirəm qətiyyən. Mənim üçün şəxsən dalaşan adamların müsəlman ya xristiyan olmasının bir önəmi yoxdur. Mən baxaram ki, kim haqlıdır, kim haqsızdır. O qədər bu dünyada müsəlman var ki, haqsız. Azərbaycana bir baxın, öz qonşularıza baxın, 10 milyonun, 9 milyonun bəlkə də haqsızdır. Müsəlmandan olsun ki, başqa şeydir o şeylər. Burada dinləş bir rozad yoxdur. Mən Fələstinlilər müsəlmandır deyə onların müdafiəsi deyirəm qətiyyən, heç bir vaxt. Hamı bunu bilsin. Amma bugünkü münaqişədə, xüsusilə də İsrail və Fələstin məsələsi münasibətlərində İsrail tərəfi işğalçı tərəfdir. Fələstinlər 47-ci ildə o vaxtı qəbul olunan qərarlar var.
Üstəqil dövlət kimi tanınmadılar. 50 ildir bunlara imkan vermirlər. İsrail hər il bu 50 il müddətində öz torpaqlarını 100 dəfə artırıbdır. Fələstinlərin, oradakı ərəblərin torpaqlarını işğal edibdir. Qanunsuz olaraq orada binalar dikib, yerləşim geriyə yerdə və s. Necə ki, ermənilər çalışırdılar Laçında, Kəlbəcərdə məskunlaşdırsınlar. Cəbrayılə bax gəlmişlər, xatırlayırsınızmı? Ona görə hesab edirəm ki, Azərbaycan xalqı bir mənalı olaraq Fələstin xalqının yanında olmalıdır bu məsələdə. Biz Fələstinlərin hüquqlarını müdafiə etməliyik, qorumalıyıq. O ki qaldı İsrail məsələsinə, əsl vətənlər. Bir çoxları, ay İsrail bizim müttəfiqimizdir, nə bilim. İsrail nə vaxtdan bizim müttəfiqimizdir, anlamadım mən. İsrail silah satıb pulunu alıb. Azərbaycan neftini bilirsiniz ki, böyük bir hissəsini İsrail alır. Qazancı olmasa onu almaz. Aydındır mı? Əgər ona lazım olsa, yaxında qədər ərəb dövlətləri, xalqlar dövlətləri var ki, hamısında əla münasibətləri var. Üzdə bəzən belə hürmələrinə baxmayın. Arxada hamısı İsrailin quludur. Onlardan alır nefti. Bir silah verir, pulunu alır. Amma son vaxta görürəm kimlərsə, İsraili Azərbaycanın xilaskarı kimi həm təqdim edir, neyir? Qətiyyən, əziz həmvətənlər, Qarabağın xilas edilməsi nə İsrailin, nə bir başqa bir dövlətin şey deyil, xidməti deyil. Azərbaycan əskərinin, 3000-dən çox şəhidimizin, minlərlə qazımızın qanı və canı bahasına əldə olub bu azadlıq. Silah verib, silahın pulunu vermişik də, lopuğa verməyiblər ki. Ona görə də bu məsələdə çox xahiş edirəm. Mövqeyimiz məncə belə olmalıdır. Bu məsələdə Azərbaycan dövləti də, Azərbaycan xalqı da Fələstinin yanındadır. Biz heç bir seçim belə problemi yaşamamalıyıq bu məsələdə.